Salam, hər vaxtınız xeyir olsun kanalımın dəyərli izləyiciləri. Xoş gördük hər birinizi kanalımda. Ümid edirəm ki, hər biriniz yaxşısınız. Mən Gülşən Həşimova bugün sizlərə Azərbaycan dilindən 2023-cü ildə qəbulda düşə biləcək tip sözlərin izahını təqdim edəcəm. Bunlar tamamilə orfoqrafiya və orfoepiya qaydalarına uyğun sözlərdir ki, imtahanda qarşımıza çıxa bilər. Çalışın, maksimum dərəcədə izahı paylaşın. İmtahana bu qədər az qalmış bir müddətdə digər yoldaş digər şəxslər də izahlardan agah olsunlar ki, azdan çoxdan bilimizi təzələyək, nələri isə möhkəmləndirmiş olaq. Qeyd edim ki, izahım Azərbaycan dili ixtisasına imtihan verə biləcək hər kəsə uyğun bir izahdır. İstər buraxılış imtihanına hazırlaşanlar, istər MİQ və sertifikasiya hazırlaşanlar bu izahdan faydalana bilərlər. Yəni, maksimum dərəcədə izahı ətrafımızla paylaşaq. İndi isə gəlin, keçək əsas məsələ sözlərimizə. Sözlərimiz də tanış olaq. Bəzən elə sözlər olur ki, onların biz yazışını səhv bilirik və məhz yazır ki, birinin yazışı səhvdir və yaxud birinin yazışı düzdür. Bu tip belə bir şeylər yazılır. Ona görə çox diqqətli olmalıdır ki, sözün düzgün yazışını bilsək, onu tapmağa nə var ki? Baxın, misal üçün. Billur sözü. Billur kimi yazılır. Əslində, billur deyil, axı, o billurdur. Bunu necə yadınızda saxlayın? Bunu belə yadınızda saxlayın ki, sizə asan yol deyəcəm. Baxın, u ilə bitib. U nədir? Yəni, sonu u ilə bitib də. U dodaqlanandır. Deməli, bundan əvvəl gələndə dodaqlanan olmalıydı. Yəni, ü olmalıydı. Billur. Aha, deməli, bildiniz ki, billur olmaz. Buna bir dənə x. Niyə? Çünki u ilə bitib. Ondan əvvəlki də dodaqlanan sait olmalıydı. Deməli, billur, ül olacaq, billur. Bu belə, yəni, asant yadda saxlamağın yolu deyirəm. Sonra, misal üçün, bir üzə sözünü səhv yadda saxlayırlar. Bax, yadınızı saxlayın, eynən bu qaydanı burada tətbiq edin. Düşünün ki, Gülşən müəllim demişdi ki, burada sonu daha doğrusu sonu deməzdim. Yəni, tərkibində belə deyək. Tərkibində dodaqlanan sait var, düzdür. Yəni, R-dan sonra dodaqlanan gəlib. Deməli, bundan əvvəldə dodaqlanan olmalıdır. Təbii ki, bunun qaydası konkret qanunu yoxdur. Sadəcə, mən sizə asant yollarını deməyə çalışıram. Deməli, biləcəksiniz ki, bir üzə yox, bir üzə. Ül olmalıdır. Yəni, özündən əvvəl də bilirik ki, yadımızda saxlayırıq ki, dodaqlanan gəlməlidir. Bir üzə, yəni dodaqlanan olmalıdır. Aha, bu da belə. İndi keçək növbəti sözlərimizə. Çox vaxt təzik sözünü təzik deyə deyirlər və rahat da dilə yatır ki, hə, təzik də bu. Təzik deyil, yoldaşlar, təzikdir. Bunu bir siz necə yadınızda saxlayın. Düşünün ki, axırı yiq ilə bitir. Yiq, yiq. Yiq bir növ, yiq deyə bir sözümüz yoxdur. Amma yiq ilə bitişini yadınızda saxlasaz, yəni asant yol kimi deyim də, yiq şəklində bitir. Yiq, təzik, təzik. Deməli, bu belə. Sonra keçək növbəti sözümüzə. Tutaq ki, müdir sözü. Müdir sözünü çox vaxt deyirlər, yadınızda saxlayın. Belə asant formada deyərdim ki, müdir, yəni sənin rəhbərində, sənə rəhbərli edən şəxsdə. Deməli, burada bir dənə i olacaq. Belə yadınızda qalsın ki, müdir yox, müdir. Müdir, dir. Yəni, bax, dir. Sanki bizi dirildir. İşə qarşı dirildir. O mənada dir. Bax, sonu dir kimi. Dirlə bitir. Yəni də deyirəm, bunun konkret qaydası qanunu yoxdur. Sadəcə, mən sizə açar sözləri təqdim edirəm. Deməli, müdür yox, dür yox, dir. Müddir. Yəni, sanki bizi dirildir. İşə qarşı. Deməli, müddir. Aha, keçək növbəti sözlərimizə. Məsələn, baxın, əf sözünü bəzən elə bilər ki, iki f ilə yazılır. Yadınızda saxlayın, əf deyə bir şey yoxdur, əf, f, fikir verin, belə çıxır sanki. Əf, f, əf, f nədir ki? Bu olacaq əf, əf, v, f, v ilə bitirdi axırı. Sonra, məsələn, dəstxət sözünü çox vaxt səhviyyatda saxlayırlar. Yoldaşlar, dəstxət belə bitişik yazılmır. Dəstxət, bax, bu şəkildə yazılır. Sonra ismarıt sözünü baxın. Qoy bir cədəqə, mən göstərim sizə yaxından. Aha, ismarıt sözünə fikir verin. İsmarıt şəkildə. Görsünüz, mən özüm bilə-bilə ismarıt deyirəm və dilə də çox qəşəng rahat yatır deyir. Yə, düz deməlim, ismarıt xeyir. İsmarışdır o. İsmarış. İsmarış. Bəli, nə qədər də o elə deməsək kimi düşünsək də, amma bunun düzgün yazışı budur. İsmarış.
Məsələn, mən sənə ismarış göndərdim. Bax, mən sənə ismarış, ismarıc göndərdim, yox. Bax, yadınızda saxlayın ki, rışla bitir sonu, rış. Yəni, rıc yox, rış, rışa, ismarış. Sonra WhatsApp sözü həyatımızın ayrılmaz hissəsinə çevrilən WhatsApp, əlaqə saxladığımız hər kəslə. Bu WhatsApp bəs necə yazılır? Bu WhatsApp yox. WhatsApp, baxın, WhatsApp yox, WhatsApp, WhatsApp, ayla, ayla olacaq. Deməli, nə olacaq? Ayla, WhatsApp. Bu belə, indi keçəcəyik digər sözlərimizə, amma digər sözlərə keçməzdən əvvəl deyim ki, çalışın, kanala abunə olun. Yəni, abunə olmaq sizin xeyrinizdədir ki, kanalda paylaşılan izahlardan agah olacaqsınız. Yəni, mütləq şəkildə aşağı hissədə Gülşən Həşimova var, onun sağ tərəfində qırmızı rəngdə abunə ol var, ona vurub abunə olursunuz, izahlar sizə bildiriş şəklində gəlir. Və bundan başqa, hə, bu məsələni də qeyd edim ki, bu hissədə əlaqə nömrəmiz var. 055-280-59-24 Əlaqə nömrəsi ilə əlaqə saxlayıb sıfırdan açılan yeni qruplarımıza da MIG, SERF, KASİ üzrə həmçin abituriyentlərimizin hazırlığı ilə bağlı müraciət edə bilərsiniz. 055-280-59-24 Aha, keçək növbəti sözlərə. Deməli, növbəti sözlərimiz. Baxın, məsələn, deyir ki, hərbi xidmətdən tərxis olundum. Çox vaxt deyirlər ki, təxris olundum. Təxris yox, tərxisdir, tərxis. Fikirləşin ki, axırı xislə bitir, xis. Və yaxud əvvəli tərlə başlayır. Təxlə yox, təx deyə bir söz yoxdur. Çünki əvvəli tərlə başlayır, tərxis. Deməli, doğrudur. Sonra hərbiçi sözünü çox vaxtı bir ilə yazıl, daha doğrusu iki ilə yazılır demək istədim. Bax, hərbiçi, biti. Bax, bu sonu belə bitir. Xeyr, bu səhvdir. Hərbiçi olacaq, bir dənə i olacaq hərbiçi sözündə. Yəni, yadınızda saxlayın ki, hərbiçi sözündə bircə dənə i var. Və yaxud kəşf sözünü, bəzən kəşfı deyirlər. Xeyr, kəşfdir, kəşf. Baxın, kəşfı. Və yaxud layihə sözü. Yadınızda saxlayın ki, layihə. Sonu hə ilə bitir. Baxın, sonunda hə var. Lahiyə yox, lahiyə yox, layihə. Sonunu hə ilə bitir. Sonra, deməli, kirpik sözü. Bunu da belə yadınızda saxlaya bilərsiniz ki, kirpinin, daha doğrusu, kiprik sözü ilə də yadda qala bilər. Kirpik sözü, kirpi sözü ilə daha doğrusu. Kirpinin elə bir ki, kirpikləri o mənada, kirpi. Baxın, kirpi yazılmır, kirpinin sanki kirpikləri. Yəni, belə də yadda saxlaya bilərsiniz. Yəni, kirlə başlayır, kiplə yox, kirlə. Sonra məşhur sözü yox, məşhur olur, məşhur olur. Yəni, məşhur yox. Baxın, xıyla yox, şıhı gələcək, şıhı, məşhur, məşhur. Yəni, bunun yazışı belədir, məşhur, məşhur yox, məşhur. Sonra kəlmə sözü, kəlimə yox, kəlimə deyə bir şey yoxdur, kəlimə nədir ki, bəyəm? Yəni, kəlimə deyə bir şey yoxdur, kəlimədir bu. Yəni, məsələn, desən, kəlimə kəstim. Yəni, kəlimə. Kəlimə olmur. Bundan da görə çıxırıq. Kaset, deməli, kaset olmur, yadınızda saxlayan. Bir sıyladı. Kaset sözündə bir sı var, cəmi cümlə tanı. Bir cədənə sığımız var. Sonra, verməşil yox. Bax, verməşil səhvdir. Bəzən istifadə edirik, deyirik də. Verməşil yox. Vermişel. Baxın, vermişel. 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 Yəni, bu şəkildə düzgündür. Bu, yaşıl rəng qoyduqlarım düzgündür. Vermişəl olacaq. Sonra, baxın, yoldaşlar, deməli, burada bekar sözüdür ki, biz deyirik bekar. Bekar səhvdir. Yəni, deyiriksə də səhv deyirik. O, bekardır. Niyə? Çünki hələ o vaxtdan da boş gəzən adama deyirlər, boş bekar deyə. Bax, boş bekar. Boş bekardan gə, boş bekar yox, boş bekar. Bekar deyə bir sözümüz yoxdur. Baxmayaraq ki, bəzən istifadə olunur, amma səhvdir. Bekar olmaz. Bikar, bikar. Sonra aparat sözü, aparat yox, iki pıyla yox. Bir pıyla aparat, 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 bir tıyla. Sonra aşbaz sözü, aşbaz yox, aşpaz. Sonu pazla bitir, aşpaz, bazla bitmir. Baxın, aşpaz bu şəkildə bitir. Amma bu sözlərə çox-çox diqqətli olmalı olduğu sözlərdir. Demək olar ki, imtihanda qarşınıza çıxa biləcək tip nümunələrdir də. Yəni, ümumiyyətcə, mən sizlərə paylaşdığım izahlarda çalışıram ki, maksimum dərəcədə imtihan kontekstində sizlərə nə isə öyrədim.
Bu ödənişsiz keçirilən dərslərimizdə də, həmçinin sistemli keçirilən ödənişli dərslərimizdə də maksimum dərəcədə imtahan kontekstində sizlərə tədris edirəm. Özünüzdə nəticələrlə yəqin ki, tanışsınız, tanış deyilsinizsə, aşağı hissədə bizim YouTube kanalımız var və yaxud əlaqə nömrəmizlə əlaqə saxlayıb nəticələrimizlə də tanış ola bilərsiniz. Həmçinin dərslərimizə, sistemli keçirilən dərslərimizə qeydiyyatda düşə bilərsiniz. Yəni, mükəmməl şəkildə öyrənmək istəyirsinizsə, açar sözlərlə dərslərimizə qeydiyyatda düşə bilərsiniz. İstər MİQ, istər sertifikasiya, həmçinin abituriyentlərimiz üzrə də hazırlığımız mövcuddur. Sağ olun, salamat qalın, kanalımı maksimum dərəcədə izləmədə qalın ki, bu tip izahlardan agah ola biləsiniz.